hakimiyyətlərin, dövlətlərin və diplomatların nə dediyinə yox, nəyi elədiyinə baxacaqsın. Erdoğanın və Putinin bir-birinə nəyi dediyini boş verin, o türklər demiş. Nə elədiklərinə baxın. Erdoğan Ukraynada bayraqlar zavodu açır. Erdoğan Rusiyanın az qala heysiyyət, namus məsələsinə çevrilmiş Azov döyüşçülərini geri qaytarır. Qaytardı. Bu bilirsiniz də nə deməkdir? Bəli, bəli. Ha, yəni bu dəhşətli bir şey. Apirkot, çənə altında. Bu adamı təhqir eləməkdir, alçaltmaq. Hə, onu qaytarır. Zelenskini necə qəbul edir? Qaradənizdən hansı hakimliyini göstərir? Kırım Ukraynanın ərazisidir, necə var səsi ilə deyir? Rusiyanın bütün qırmızı xəttlərini keçir. Finlandiya ilə İsveçin NATO-ya. Bəli, bəli, bəli. Və Ukraynanın da NATO-ya üzv olmasını haqq edib deyir. Bəli. O, məncə o Azovdan daha böyük şeylədir. Rusiyanın həm o siyasi məsələdir. Mən bu dediyim Azov məsələsi mənəvi siyasi məsələdir. Daha çox ideoloji məsələdir. Bu dedi ki, mən sənin prioritetlərini özümün prioritetim saymıram. Sənin prioritetin öz ölkənin daxilində sənin üçün yüksək bir şey ola bilər. Mənim özümün dəyərlərim var. Məsələn, Erdoğanın dediyi bu idi. Türkiyənin öz maraqları, öz çıxarları var. Bir də ədalət anlayışı var. Əgər tarixi ədalətdən danışırıqsa, indi bunu təbii ki, demirlər və yəqin ki, də indi bu saat heç onun yeri də deyil. Amma ədalətdən danışırsansa, səndən də Ukraynadan da qabaq, Kırım kimin ərazisi? Bəllidir. Amma indi beynəlxalq hüquq var, BMT var, tanınmış sərhədlər var. Biz heç kimə ərazi iddiası irəli sürmür. Sən haqqı, ədaləti qəbul eləməlisən. Sənin, yəni Erdoğanın və Türkiyənin Putinə və Rusiyaya münasibəti bu sadaladığım 5 faktdan ibarətdir. Orada bunlar qəzet səhifəsində bir-birlərinə nə deyirlər, televiziya qarşısında nə deyirlər, onlar hamısı protokoldur. Və bu dəqiqə tarixinin ən gərgin dövrlərindən birini yaşayır Rusiya-Türkiyə. Və bu iki liderin də münasibətlərinin ən gərgin dövrüdür. Bu dəqiqə hal-hazırda. Niyə? Çünki dediyimiz kimi, Rusiya hansısa konkret bir və ya iki seçilmiş dövlətə qarşı deyir, Rusiya özünü bütün dünyaya qarşı qoyub. Türkiyə dünyanın yanındadır.